Gəncədə bazarlardan birində bıçaqlanma hadisəsi baş verib. İlkin məlumata görə Vüsal Əsgərov 1987-ci il təvəllüdlü Araz Məmmədovu bıçaqlayıb. Sonuncu ürək nahiyəsindən bir bıçaq zərbəsi alıb. Yaralı Gəncə şəhər Abbas Səhəd adına Birləşmiş xəstəxanasına yerləşdirilib və əməliyyat olunub. Yaralının vəziyyəti ağırdır. Hadisəni törətməkdə şübhəli bilinən Vüsal Əsgərov isə saxlanılıb. Dünən saat 18:47 radələrində xəstəxananın təcili tibbi yardım şöbəsinə Məmmədov Araz Şahoğlan adlı bir şəxs müraciət etmişdi. İlkin aparılan müayinələr nəticəsində məlum olmuşdur ki, şəxs bıçaqlanmışdır. Ürəyin deşilmiş, kəsilmiş yarası ilə xəstənin diaqnozu. Xəstə ilkin olaraq təcili tibbi yardım göstərilmiş, əməliyyata alınmış. Hal-hazırda reanimasiyadadır xəstə. Xəstənin vəziyyəti ağır olaraq dəyərləndirilir. Artıq faktla bağlı araşdırma başlanılıb. Hadisənin hansı səbəbdən baş verdiyi aparılacaq araşdırmadan sonra bəlli olacaq. İlham Məmmədov, Səs TV, Gəncə.